Almatı'daki ixşaşlar zamanı Qazaxıstan Milli Üniversitesinin rektoru Jansəid Tuymabəyevin oğlu Eldar öldürülüb. Qaynar TV haber verir ki, bu barədə Sputnik Qazaxıstana məlumatlı mənbə bildirib. O, avtomobili idarə edərkən avtomobilə ateş açılıb. Gənc yerindəcə keçinib deyə mənbə bildirib. Açıq mənbələrdən əldə edilən məlumata görə Jansəid Tuymabəyevin oğlu Eldarın 26 yaşı olub. Qazın rektorunun 1992-ci il təvəllüdlü Eldan adlı bir qızı var. 63 yaşlı Jansəid Tuymabəyev müxtəlif illərdə Qazaxıstanın Rusiya Federasiyasındakı səfiri, Qazaxıstanın təhsil və elm naziri, Türkistan vilayətinin hakimi, Qazaxıstan Xalqları Assambleyasının sədri müavini olub.